Salam hörmətli izləyicilərimiz. Sizi Sabunçu rayonu Maşvaya qəsəbəsində, kəndin mərkəzində, məscidin yaxınlığında, Çıldağın yaxınlığında belə bir yerdən 5 daş kürsülü, həyətinə rahatlıqla bir maşın daxil olan qoşa kurqom, daşla inşa olunmuş, keyfiyyətli belə bir evimiz satışa çıxıb. Gördüyünüz kimi evin arxasına da rahatlıqla keçid mümkündür. İstili sistemi kombidir. Hal-hazırda işlək vəziyyətdədir. Bax gördüyünüz kimi burada aparatları da var. Buradan isə evin arxasına dediyim kimi keçid eləmək mümkündür. Keyfiyyətli evimiz tikilidir. İnşallah indi evin içərisini sizə göstərəcəm. 3 otaqlı evdir. Keçək sizlərə. Bax buradan isə podvalına, yəni artıq əşyalarınızı yığa bilərsiniz. Yəni atmalar qıxlıqdandır. Kombi xətləri podvalın arxasından keçir. Evimizin qiyməti 59 min manat deyilir. Əşyaları ilə birlikdə 65 min manata. İnşallah oradan da real alıcıya endirim olacaq. Keçid edək evimizin içərisinə. Gördüyünüz kimi hörmətli izləyicilərimiz, evimizin koridor sistemindəyik. Sağ tərəfdə yerləşir 2 yataq otağı, sol tərəfdə isə zal, studiyo, mətbəx. Evdə yəni mətbəx mebeli evdə qalacaq. Dediyim kimi bəzi əşyalar da evdə qalacaq, bəzi əşyalar da kimi nağd qiymət 59 min manat əşyasız, əşyaları ilə birlikdə 65 min manat deyilir. Gördüyünüz kimi burada birinci yataq otağıdır. Burada birinci yataq otağıdır. Burada ikinci yataq otağıdır. Onu sizlərə göstərəcəm. Burada sanitar qovşaq. Yəni bütün kommunalları, aksesuarları daimidir. Evdə dediyim kimi internet xətti mövcuddur, kondisioneri. İndi o birisi yataq otağını sizlərə göstərim. Çekmişəm buralar. Bu da dediyimiz kimi ikinci yataq otağı evdə. Yəni yenə dediyimiz kimi istilik sistemi kombidir. Hər bir otaqlarda var. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Yəni keçid edib baxa bilərsiniz.